Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Bu günləri izləyicilər, mən Azərbaycanda qadın zorakılığına qarşı buna son qoyulmağını, bunu deyəndə yalnız zorakılığı ailədə, məişətdə deyil. Polisin qadın zorakılığına qarşı ondan danışmaq istəyirəm. Deyərsə ki, yəqin Maksud Mahmudovun teması qutarıb, köhnə YouTube'dan bir-iki dənə temayı götürüb danışır. Qətiyyən yox, mənim beynimdə o qədər qatı açılmamış temalar var ki, bundan sonra gündə danışsam 10 il danışa bilərəm. Hə, əzləyəcələr, mən bu günləri belə bax görüntü ilə Vilayət Eyvazovdan söhbət eləmək istəyirəm. Bilirəm ki, izləyəcək, bilirəm ki, mənim və blogerlər, mən bloger deyiləm və bloger qardaşlarımızın bütün çıxışlarını o, Əli Nağıyev, İlham Əliyev şəxsən izləyirlər. Hə? Vilayət Eyvazov. Niyə görə nazirlikdə, strukturundakı polislə bizim Azərbaycan xanımlarına qarşı güc göstərirlər? Axı, sən belə döyüldün, mən səni 93-dən, 94-dən tanıyırdım. Axıran olan vaxtı Naxçıvandansan, qurban olun Naxçıvan zonasına, orada pis olan ştuçn olub, yaxşı olanlar var, ürəkli olanlar, ürəkli qardaşları var. Sən axıran olanda, Vilayət Eyvazov, qadına, xanıma, qıza böyük hörmət qoyurdun. Amma gəlib nazir olandan sonra, 180 yox, 360 dərəcə fırlandın. Məyər sən evində ana, bacı, gəlin, xanım yoxdur. Məyər sən evində dünyadan keçən xanımlar yoxdur. Allah qəni-qəni rəhmət eləsin nəslində dünyadan keçən xanımlara. Bəs çıxıb haqqını tələb eləyən anaları, bacıları niyə belə zorakılıq edirlər Vilayət Eyvazov? Nə aparacaq biz? Nə? 2 metr yarım kəfən, o deyə qismət olsa, olmasa. Heydər Əliyev nə apardı? 2 metr yarım kəfən, sən nə aparacaqsan? Hə, gəlin faktlarla danışam. Mən bir ikinci erməni faşizminin ikinci Qarabağ döyüşündə hamınız görmüşsünüz, YouTube-da bir cavan xanımın, mən bütün şəhidlərin, valideynlərin qabağında baş əyirəm. Hansı ki, cavan gəlinlər evdə qaldı, əlləri bizim torpağa görə dünyasını dəyişdi. Mən onların qabağında baş əyirəm və deyirəm ki, Allah böyüdür, səbirli olun. Sizin həyat yoldaşlarınız, onlar ömür boyu elə bir zirvədədirlər ki, kaş elə mənə də qismət olaydı. Nəinki oturub başqa məmləkətdə, çeliz kamera dalı sözümü göndərirəmsə, ta ki, şəhidliyi mənə də qismət olaydı. Siz, həmin o xanım həyat yoldaşı şəhid olub gələndə görmüşsünüz necə cənazənin altına girib, halaldır elə həzər niqar qeyilətdi bizim Azərbaycan xanımlarına və tez-tez YouTube-da rast gəlir bir jurnalist qardaşı həbsdədir, həyat yoldaşı, prokuratura demir, qorad deyil demir, prezident aparatı demir, əlinin azad olması üçün bütün günü dağıdır da aləmində. Mən hələ xanımların qabağında baş əyirəm. Hələ xanımlarımız bizim qeyrətimiz, namusumuzdur, Vilayət Eyvazov. Sizə hələ xanımlar lazım deyil. Sizə hələ analar, bacılar lazım deyil. Mən 3 video göstərəcəm. Baxmışsınız YouTube-dan da. Bir də sizin yadınıza salmaq istəyirəm, əzləyicilər. İstəyərdim, baxasınız. İstəyərdim, baxasınız. Bax, Vilayət Eyvazov. Yalanda prezidentimi çıxır oradan, ay mən sözümün üstündə dururam, ay mən damatımı belə saxlayıram, belə zarım, hamısı yalandır. Azərbaycan Respublikasının 10% dolananı varsa, o da onun qohumlarıdır, ətrafı və salam. 21 yaşında qızının bir 50 milyon maatlıq villası var, adı alıb onu. Mənim niyə yoxdur? Mikoma tapıram əyağımı, başımı belə qoyam, əyağımı çıxır götürlə. Evim deyəm, kvadrat metri bir heylədir. İndi bu prezident yalanlar, ay mən o gün
deyir, yağ dökürlər mən. Deyir mənsin, yumurtadan başqa on bacayı tatlanırsın. Ancaq yumurta, yendirir qaldırır, yendirir. Yəqin ki, Vilayət Eyvazov bu xanımı tapdırıb, buna da əziyyət verdirərsiniz. Bu nə deyir? Haqqını tələb eləyir də. Kasıb nə istəyir? Evində bir loxma çörək olsun. Onu da qoymursunuz, sözünü çatdırsın. Bax, Vilayət Eyvazov, mən ona görə də xanım zorakılığına qarşı, görsənin polisləri bu xanıma qarşı necə hərəkət eləyirlər. Necə itəliyir ama? Vilayət Eyvazov, sənin polisin bundan artıq olmaz ki. Gör necə itəliyir Vilayət Eyvazov. Buna nə deyirsən? Alba Azərbaycanlı deyə. Səncə bunu YouTube-a qoyurlar ha? Bu erməni şərəfsiz baxmır. Erməni deyər də, əlbəttə ki, əgər daxili işlər nazirinin işçiləri öz anasına, bacısına qarşı beləcə, biz niyə kobudluq eləmək onları əsir götürəndə? Və ən əsası, bir xanım jurnalistin üstünə 8 dənə polis. Gör necə rəftar edirlər. Ay, Vilayət Eyvazov. Bax, mən bu xanıma deyirəm həmişə. Mən həmişə bu xanıma halaldır bu Həcər Nigar qeyrətli bu xanıma ki, bunun əri həbsxanada şərlənib, hər gün küçələrdədir, səsini hara gəldi çatdırır ki, ta ki ərini azad eləsin. Doğrudan da belə xanımların qabağında Vilayət Eyvazov baş əymək lazımdır. Belə qurban olum Azərbaycanın bütün xanımlarına, Azərbaycanda pis xanım yoxdur. Naməcib xanımlar var, var. Allah Taala hələ naməciblərdən uzaq eləsin. Elə mən özümə də bunu deyirəm, siz dörtlü etdim. Özümün kəhələ ait, siz kimlər deyirsiniz? İndi onu da qoyacam. Sizi üçün anabacı səhniyə piyan gələnlərdir. Sizi üçün anabacı əlbəttə ki, qoyun baxın. Bax, piyan. Röya, dupil piyan. Dupil piyan baba, oturur nakaleni, oğlan qaldırır onu. Bax. Nə gəldi danışır, bax buna, bu efirə gedmir. Görsən, piyanda oğlan yıxılır, tuturlar onu. Sizin üçün ana bacı budur. Oba yıxılır. Bax. Xoş gəlmişsən, aydın. Sağ ol. Sağ ol. Bəylərə xoşdur, yəni bütün bizim... Ayağını açır, alt baltağını göstərir. Sizin üçün ana bacı budur. Sizi üçün qeyrət namus budur. Bir şey ki, İlham Əliyevin bir şey ki, buna, həmin buna xalq artisti ad verir. Daha nədən danışmaq olar? Sizi üçün qeyrət namus budur. İndi birini göstərəcəm. İkinci xalq artistiniz, qeyrət namus. Elarit Məmmədoğlu hüzuruma çağırsınlar. Gəlsin mənim hüzuruma Elarit Məmmədoğlu. Danışa bilmir, var. Döpür piyan. Elarit Məmmədoğlu kişidir. Bunun dəfədə nə sübut edib öz hərəkətləri ilə öz yaşantı. Ay Allah, sənə qurban olam. Bura gəl, ora səhnə deyil. Mən olan yer səhnədir. Səhnə buradır. Səhnə buradır. Əgər lazımsa siz də xanım, buyurun səhnəyə. Biz kollega kimi burada görüşək.
Vilayət Eyvazı. Belə soskalara sizlər, səni demərəm, belə soskalara siz ətrafı, hakimiyyət, anabazı deyirsiniz. Belə soskalara röya kimi padlalardan 5 şirvana çıxıb xalq artisti elədir, hellərini anabazı deyirsiniz. Ayın kimi, Kazımova kimi, stolun altında, Eytram restoranında görmüşük müğənni səhnədə çıxar oxuyar. Görmüşük milyonerlər stolun üstünə qaldırar. Daha stolun altında neyər özü bilər. Nurəddin var idi, Amon Nurəddin. Bax sizlər belələrinə anabacı xalq artisti verirsiniz. Həmin o haqqı deyə anaya, bacıya, ərinə görə səsli gənlərin qabağına 8 polis göndərirsiniz. Niyə? Nə aparacaqsan Vilayət Eyvazı? Heydər Əliyev nə aparacaq sən də nə aparasın? Hə? Bax, indi bizim bir dahi sənətkarımızın bir qəşəng sözü bax burada yerinə düşür. Bax. Siz Bakı şəhərindən axşamlar qəzetəyə ya da çıxarsınız. Pəncərələrini işləyir. Bəyə bu işib gələn pəncərələrin o evlərinin hamısında xoşbəxt adam varmıyasın? Xeyr, o evdə işığın yanmağı, hələ o evdə xoşbəxtliyin olmağı deməkdir. Bəlkə də qaranlığın içərisində qalmış biri o işıqlar aləmində olanlardan daha xoşbəxtdir. Vilayət Eyvazı, sən və başda ağatlar olan olmağının hamımızın işığı yanır. Bütün pəncərlərimizin işığı yanır. Bu o deməkdir, siz xoşbəxtsiz. Həmin o bacı, həmin haqqını tələb edən, həmin ilhama deyən ki, sənin yumurtadan başqa, alverindən başqa başın eşlənən çıxmır. O anaların, o bacıların, o əri üçün fəryad edən xanımın pəncələri qaranlıq ola bilər. Ürəkləri xoşbaxt. Sizin hər yanınız işıqlıdır, hər yanınız. Amma sizin xoşbəxtliyiniz yoxdur. Xoşbəxtlik pulda, kresloda oturduğum vəzifədə Vilayət Eyvazı, mən yenə deyirəm, 93, 94, 95-ci illərdən sənə tanıyıram. Bir daha deyirəm, mən bütün Naxçıvan cəmaatın qabağında başa əyirəm. Qeyrətçi zonadılar. Çox şəhidlər verdilər. Doğrularını qabağından yiyən döyürlər. Anaya, bacıya və dində də çox dindardılar. Sən də eləydin. Bu kreslo səni yanı belə dəyişdi, Vilayət Eyvazı. Nə aparacaq? Yenə deyirəm, nə? Yenə deyirəm, öndərviz Heydər Əliyev 2 metr ağdan başqa nə apardı ki? Sən, mən, o, bu, nəsə aparaq? Hə? Eldar Əsənov baş prokuror idi. Qılıncının başı qabağı kəsirdi. İndi Kürdə xanındadır. Onu da Allah qapısı da açsın. Heç kəsə tutulmaq öyle arzulamıram. Səlim Müslümov. Mən səni tanıyanlardan deyirəm, səni də öndə işləyənlərdən deyirəm. Nazri idi. O gün olsun Sahil Babayev nənəsi erməni, nənəsi fahişə tutulsun içərdədir. Dövlət Təhlükəsizliyi Xidməti nə qədər nazirləri, nə qədər məmurları bastı içəri. Amma İsmət Qayıbovumuz, adı gələndə deyirik, Allah rəhmət eləsin, qəni-qəni torpağın nurla da olsun köhnə. Baş prokurorumuz, Rövşən Cavadımız, milli qəhrəmanımız hamının ürəyindədir. Adı çəkiləndə deyir, Allah qəni-qəni rəhmət eləsin, laçınlı balası. Eləcə də İskəndər Həmidovumuz adı çəkiləndə 30% deyər belə, 70% deyir, Allah qəni-qəni rəhmət eləsin. Eləcə Afiyyəddin Cəlilovumuz deyirlər, Allah rəhmət eləsin. Eləcə kriminalist var idi. Özüm bilirsən kimdən deyirəm. Hacı Məmmədovun dəstəsində onu ortadan götürdülər. İndiyənə kimi o da Naxçıvanlı olmalıdır. Azərbaycanın kriminalisti idi. Sənin dövründə o da var idi. MVD-də. Deyirlər Allah rəhmət eləsin. De görün, bəs sən axran olduğun Ramin Yusupova başını krask eləyən geyə rəhmət düşür Vilayət Eyvazı. Sən yenə deyirəm, arada olmuşsan, sən
Çox ara uşaqların içində olmuşsan, sən. Nə olsun sən general polkovniksən? Sənin cahillığın da olub. Amma bu krosa səni, səni cahilliyə yoxuyor, səni cındırlığa gətirib çıxardı. Cahillıq vər, cavan vaxtını deyirəm, sən anıya, bacıya, qeyrətə, namusa çox üstün qiymət verirdin. Cavanlığında cahillığın çox idi. Nazir olandan sonra cındırlığın həddi, hüdudu bilinmir. 300 il qarğa kimi pox yib yaşamaqdansa, 25 il qartal kimi əti baş ucağı uçkidən yuxarılarda. Yəni, heç nə aparmayacaqsan. Bizim Azərbaycan xanımı haqqını, nahaqqı görüb, haqqı tələb edənlərə belə zülüm verdirməklə. Eləməklə, mən özümü sənə göstərirəm. Məndə pul olanda heç birimizdə pul yox idi. Deməli, haram işim çox olur ki, Allah Taala hər şeyimi əlimdən aldı. Hər şeyimi də qapımda, bir gündə qarajımda özümün 6 dənə yağın içində maşınım olan günüm olub. Ən balacası Lexus 57 olub. Allah Taala bir gün içində aldı. Mən hər şeyi qurban verərəm. Mən balalarım yanımda olsun. Yenə deyirəm, yaxşı xanımlara, yaxşı həyat yoldaşlarına, yaxşı analara, yaxşı bacılara, Azərbaycanda pis yox deyə, can qurban. Amma nanacım həyat yoldaşları da var. Sağ olun, əziz izləyicilər. Sağ olun, əziz Hüseyin TV izləyicilərim.